İmam Hasan Aleyhisselam buyurdu ki ve inne hubbena le yusaqitu zunuba min bani adam kema yusaqitu rihal varaka min eşşecer. Rihul varaka min eşşecer. Ağa buyurdu ki biz ehli beytün mehabbeti bani Adem'den, insandan günahları elə tökər ki necə ki külək ağacın yarpaqlarını tökür. Bizim məhəbbətimiz insanın günahlarını elə yerə tökər ki, yəni elə bağışladar ki, sanki külək ağacın yarpaqlarını yerə tökür. Mən bilirəm, uzun zaman bundan qabaq bu barədə bir söhbət eləyəndə, yəni buna oxşar mövzuda bir söhbət eləyəndə bəzi cavanlar vaxtı irad bildirmişdilər. Hə. İrad da qəb adamın özü demirlər ki, adam cavab versin. Hə. Bildirmişdiler ki, bu Hristiyanlıq kimidir bu? Hristiyanlığa oxşayır. Ağanın bu danışdıkları, Hristiyanlarda belə şey var. Günah tökmək filan. Yox, əzizim, bu Hristiyanlığa oxşamır. O ayrı bir şeydir, bu tamam ayrı bir şeydir. Peyğəmbər və Ali Peyğəmbərin məhəbbəti reallıqdır, əzizim. Həqiqətdir. O, əfsana dör, xurafat dör, müfumat dör. O kilisədə olan ayrı bir şeydir. Kilisədə olan gəlirsən din xadimi və ürəyi boşaldırsan günahların bağışlanır. Yox, o yoxdur İslamda belə şey. Günahı danışmayla günah bağışlansın belə şey yoxdur. Əksinə bunun da tarixçəsi var. Elə bu xristianlar bunu o vaxtı cinayətkarları tutmaqdan ötürü kilisə ilə əlbir oldular. Kilisə xadimləri belə şey yaratdılar. Ona görə çox rahat idi. Cinayətkarlar gəlirdi kilsiyə, molluya danışırdılar. Molla da xəbər verirdi ki, filan kəs bu cinayət edir. Onun tarixçəsi var. Oxuyun, görərsiniz. O kimlərəsə sərf eləyəni gətirdilər, din adına saldılar indiki dövrdəki kimi. Amma din, əzizlərim, gərək din kimi qala, dinə gərək qarışdırmayasın. Quran və Peyğəmbər və Ali Peyğəmbər dini necə təqdim edirsə, elə dini öyrənin, elə dini öyrədin, elə dinlə yaşayın. Peygamber ve Ali Peygamber'in təqdim elədiydi, Kur'an'ın təqdim elədiydi. Ama Peygamber ve Ali Peygamber'in məhəbbəti başka bir şeydir. Nədir başka bir şey? O başka nədir? O insanın həqiqətini dəyişdirir, reallığı dəyişdirir. O insana təsir qoyur. Ümumiyyətlə belə bir qayda var, əzizlərim. Sevən həmişə sevilənə itaat edər. Sevən həmişə sevilənə bənzəmək istəyər. Aşıq istəyər ki, məşuquna oxşasın. Aşıq istəyər ki, məşuqunun istədiyi kimi olsun. Həmişə belədir. Həmişə belədir. O nədən razıdır? İstəyərsən ki, o cür olasın. Neynəsəm xoşu gələr məşuqumun, sevdiyimin. İstəyərsən o işi görəsən, onun xoşu gəlsin. Peygamber və Ali Peygamberə ona görə sevgi hədiqi olanda onların razılığı olur sən üçün önəmli. Nə iş görsən Məhəmməd və Ali Məhəmməd razı olur. Hansı addımı atsan Peygamber və Ali Peygamber razı qalar. Hansı sözümə görə onlar məndən inciyər küsər. Bak, bu olur sən üçün meyyar, bu olur sən üçün ölçü. Amma söhbət həqiqi sevgidən gedir ki, Allah onu bizə nəsib eləsin. Məsələ budur. İmam Həsən əleyhissalam bunu deyir. Bəli, bu sevgi günahları tökür yerə. Bu sevgi insanı günahlardan uzaqlaşdırır. Bu sevgi insanı böyük günahlardan uzaqlaşdırır. Çünki Quran bizə vədə verib Allah. Deyir, siz böyük günahlardan çəkinsəz, Allah kiçik günahlarınızı bağışlayacaq. Birinci zəbədə eşidirdiniz bunu. Ha? İndiyə qədər demişdik ki, tövbə eləsiz günah bağışlama. İndi isə deyirəm, Quran kəlamını deyirəm sənə, Allah kəlamını, Quran ayəsi. Böyük günahdan çəkin, elə o özü kiçik günahların tövbəsidir. Allah vədə verib ki, bağışlayacağım. Nukaffir ankum səyyad. Böyük günahların özündən çəkinmək kiçik günahlar üçün tövbədir. Bağışlanmayına səbəbdir. Ona görə Peyğəmbər və Ali Peyğəmbərin sevgisi insanı qoymur günaha düşməyə. Qabağında bir səddir, maniyyədir o sevgi. Onu deyir İmam Həsəd Aleyhisselam ki, hər kəs bizim sevgimiz bəni Adəmdən günahları elə tökər ki, sanki külək ağacdan yarpaqları tökür.